Arif adam kimdir? Arif adamın əlaməti zikir deməsi, təsbih əlində çevirməsi deyil. Arif adamın əlaməti gör nə qədər şaddır. Arif yəni sevincli adam. Mən neçə dənə Arif haqqında kitab oxumuşam. Birinci deyirlər ki, bu adam məst idi, məst, sərxoş. Sərxoş halda sevincdən gəzirdi, sərxoş. Hələ gizlədirdi, amma şaddığı sirayət elirdi başqalarına. Deyirlər ona yaxınlaşanda ürəyimizə sevinc gəlirdi. Sevincə nəzarət eləsin insan gərək hər an. Bax, irfan budur. İrfanın ən uca məqamı nədir? Riza məqamı deyirlər. Riza nədir? Allahdan razı olmaq. Razı olmaq yəni nə? Sevinc, şaddıq. Dərmə sığmıram, yerə göyə sığmıram sevincimdən. Bəzi qəhqəhə ilə gülüb rəqs eləyənlərə baxmayın. Alladırlar özlərini valla. Valla alladırlar. Sevinc bir sürü nə qədər olmalıdır? O raket görürsən, nə qalxır? Sevincin təzyiqi o qədər olmalıdır ki, ruhu ərşə aparsın. Sevincin təzyiqi olmalıdır.